İsrail ilə Livan arasında gərginlik artır. Hizbullah hərəkatının lideri Həsən Nəsrallah total müharibəyə hazır olduğunu bəyan edən İsrailə xəbərdarlıq edib. Stat: müharibə baş verəcəyi təqdirdə İsraildə heç bir nöqtə təhlükəsiz olmayacaq. İsrail Livana qarşı müharibəyə başlasa, Hizbullah hər hansı bir qayda və qadağa olmadan vuruşacaq. Statın sonu. Hizbullah hərəkatı İsrailin Hayfa şəhərini, hərbi və mülki obyektləri, ticarət mərkəzləri və yaşayış komplekslərini dronlarla hədəfə almasının görüntülərini yayıb. İsrail rəsmiləri bu kadrlara münasibət bildirərək Hizbullaha qarşı müharibəyə hazır olduqlarını açıqlayıb.